أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Siz artıq içərinizdən şənbə günü həddi aşanları tanıyırsınız. Biz də onlara mənfur meymunlar olun dedik. De ki, Allah yanında cəza etibarı ilə bundan daha pisini sizə xəbər verimmi? Bu Allahın lənətlədiyi, ona qəzəbləndiyi, özlərini də meymunlara və donuzlara döndərdiyi şəxslər və tağuta ibadət edənlərdir. Onlar axirətdə yeri daha pis olan və doğru yoldan daha çox azanlardır. Özlərinə qoyulan qadağanı pozduqları zaman biz onlara mənfur meymunlar olun dedik.